Göygöl rayonunda bir nəfər göldə batıb. Fövqəladə Hallar Nazirliyindən Muğan TV-yə verilən xəbərə görə, Nazirliyin 112 qaynar telefon xəttinə iyunun 22-si tarixində Göygöl rayonunun Topal Həsənli kəndi yaxınlığında süni göldə bir nəfərin batması barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Şəmkir Dalğıc Axtarış Qrupunun dalğıc xilas ediciləri axtarışa cəlb olunub. Bu ata əlavə məlumat veriləcək.